Yaddan çıxmış şəkillərdir. Hansı şəkillər ki, bax sil, at baxım siləcəm onlar. Yox. Köhnə sevgililərinin nömrələrini silmirlər. Bizdə elə şey olmaz. Eşitmədim. Məndə tərtəmizdir şey. Tərtəmizdir şey. Bu nə qorxudur? Qorxu deyirlər. Orada. Deyir o, bununla bağlı bir lətfəm var. Deyir, şir gəlir, oturub fil, şirə bağlayıram. Deyir ki, şeydir, valla evə tez getməliyəm, arvat da gözləyir, sonra evdə problem olur. Fil deyir ki, sən şirsən, yekə oğlansan, bu nədir? Arvat gözləyir, nədir? Deyir, ala evdə mənə qarışqa gözləmir, gözləyən də şirdir də.